Gəldəcək, özümü dua. Cemaatın sözlə hara özümü. Deyəndə orada. Niyə çıxırsan? Niyə qaçasınız? Milli Məclisin deputatı Elşən Musayev haqqında nalayiq ifadələr işlədibdir və təhqir edibdir. Bu şəxs barəsində bir neçə kəlmə sözüm olacaqdır. Mən heç bunu adam yerinə də qoymurdum, tanımırdım da, sadəcə mənə bunun haqqında dediyi xəbərləri, linkləri mənə göndərdilər. Sən də mə əvvəllər də haqqımda bəzi sözlər işlədəbdir. Zaqatalada guya deputat seçilib, seçilməyib, qayrılıbdır deputat olaraq Milli Məclisdə otuzdurulubdur. Hansı ki, Zaqatalada seçicilərlə guya görüşə gəlmişdi. Seçicilər dərdini demək istəyən insanlar fit çalıb, onu qovublar. Daha doğrusu, qovmayıblar, qorxubdur, qaçıbdır hadisə yerindən. Videonu da indi siz izləyəcəksiniz. Gəl uzatmayın videonu izləyin. Ondan sonra bu Gədə deputata sözüm olacaqdır. Xoşdur. Jəmaatın da sözü var, axı. Jəmaatın da sözü var. Jəmaatın sözü artıq hər kəsə icazədir. Gədənin sözü də var. Jəmaatın sözü. Hara gözü gəlsə. Deyəndə orda niyə çıxırsınız? Niyə qaçırsınız? Bir dəqiqə. Niyə qaçırsınız? Nəticəsiz 16 nəsil. O rosuza. Çək! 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 Şəcicilərin sənəd dərtdərini deməyə gələn insanların qabağından doğuşan kimi qaçıb gizləndiyini, canını qurtarmağa çalışdığını nətez unutdum. Üzərindən 4 il keçibdir. Məni həyatın dibi adlandırıb. Nəyə görə? Çünki mən prezidentliyə namizəd olmuşdum, amma İlham Əliyev qorxdu, namizətdiyimi qəbul etmədi və mənim namizətdiyimi lağa qoyub və öz aləmində bu sözləri deyib. Tural axı kimdir? Həyatın dibidir. Gözlərindən, baxışından, oturuşundan, duruşundan səbatsızlıq, səviyyəsizlik, düşüklük, manqurtluq tökülən Tural. Bədbəxt adam. Əziz Azərbaycanlılar, bədbəxtmənəmmi? Yoxsa Əlşən Musayev və onun yanında sağında, solunda oturan deputatçılardır, nazirlərdir, məmurlardır, sizi əzən polislərdir, yoxsa onların başında dayanan İlham Əliyevdir. Bu özündən bir xəbər gədə Elxan Musayev 2001-2003-cü illərdə Bakı Ağır Cinayətlər Məhkəməsində nəzarətçi işləyibdir. Yəni gələn yenə məhbusların üzərində dayanan, onlara baxan. Bildiyiniz kimi onlar da məhbuslar hər dəfə məhkəməyə gəlib-gəndə bir az imkanı olan məhbus 1 manat, 2 manat dəyərində pul verirdi. Elşan Musayev və vəhqdakı məhkəmə nəzarətçilərinə, yəni Elşən o vaxtları dilənirdi. Daha sonra 2010-cu ildə Gəlir Milli Məclisdə və başlayır o bu deputatların, Milli Məclisin sədrinin, sədr müavinlərinin vəsayərlərinin avto fondsunu daşmağa. Yəni əvvəllər deputat olmadan öncə bu başqa deputatların və Milli Məclis rəhbərliyinin avtofa daşıyanı olubdur. Sonra buna tövsiyə ediblər, tapşırıblar ki, səndən də deputat olan olar, çünki elə burdakı deputatlar da vaxtilə kimlərinsə avtofa daşıyanları olubdur və bunu sonradan 2015-ci ildə deputat qayıdı. Bular Zakat aladan ikinci dəfələdə də 2020-ci ildə gördünüz kimi axırıncı dəfədə Zakat aladan qaçıb getmişdi. İnsanların görüşündən qorxmuşdu. Əişan Musayev, sənin bircə övladın var. Görəsən övladın bir qədər böyüyəndə ağlı başına gələn vaxtı, dünyanı dərk eləyəndə sənə görə utanacaq mı? Övladını utandırma. İstəmirəm bu deputat vəzifəsindən istifadə eliyib Həyat yoldaşına nələr eləmisən ondan danışım. Ayıbdır. Dilini çox dinməz yerinə sus. Kimə söz atırsan diqqətli ol. Ağlını başından alaram sənin. Necə ki sənin böyüyün İlham Əliyevin ağlını başından almışam. Videolarımızı vaxtında izləmək istəyirsinizsə YouTube kanalımıza abunə olun.